Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Mahirə İsmail qızı Adnayeva Naxçıvan Muxtar Respublikası Sədərək rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Qeyd edək ki, Adnayeva 2021-ci ilin oktyabrında Sədərək rayon icra hakimiyyəti başçısı vəzifəsinə təyin edilib. O, bundan öncə Sədərək rayon icra hakimiyyəti başçısının müavini, İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri vəzifələrini icra edib. Məlumat üçün bildirək ki, o, 2-ci Dünya Müharibəsi veteranı mərhum Ramazan Adnayevin gəlinidir. Rəcəb Rəhimli Ordubad rayon icra hakimiyyətinə başçı təyin olunub. Bu haqda Prezident İlham Əliyev fərman imzalayıb. Qeyd edək ki, 4 aydır boş qalan bu vəzifəni mart ayına kimi Elşad Məmmədov icra edib. Məlumat üçün bildirək ki, Rəcəb Rəhimli bundan öncə Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasına rəhbərliyə edib. Naxçıvanda Fövqəladə Hallar Nazirliyində əmək stajı ilə təqaüdə çıxmış bir qrup şəxsin pensiyası ləğv olunub. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu haqda təqaüdü kəsilmiş əməkdaşlar məlumat verib. Qeyd olunub ki, bu qrupa 2013 və 2017-ci illər arasında təqaüdə çıxan 47 nəfər daxildir. Onlar deyir ki, Naxçıvanın Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi təqaüdlərin dayandırılması ilə bağlı onlara tutarlı səbəb göstərməkdən imtina edib. Şikayətçilərdən Yusif Tağıyev qeyd edir ki, təqaüdü kəsilənlərin əksəriyyəti 1-ci Qarabağ müharibəsi veteranlardır. 2017-ci ilin fevral ayı mən Şərur rayon Fövqəladə Hallar Nazirliyindən xidmət keçmənin tələblərinə uyğun öz xidmətimi başa vurdum. Sənədlərimi Dövlət Sosial Müdafiə Fonduna təqdim etdim və son 24 ayın hesabına görə mənə pensiya təyin edildi. 2023-cü il iyul ayına qədər pensiyamı alırdım. İyulun 5-də Şərur rayon Dövlət Sosial Müdafiə Fondundan bildirdilər ki, sizin pensiyanız ləğv olunub. Digər yoldaşlarla da əlaqə saxladım. Onlar da eyni məzmunlu məktub gəldiyini bildirdilər. Bizlərdən çoxunun 25 ildən artıq iş stajımız var. Çoxları 10 ildir ki, pensiya alırdı deyə o vurğulayıb. Vətəndaşlar bildirir ki, şikayət üçün yığışıb Naxçıvan Dövlət Sosial Müdafiə Fonduna getsələr də heç bir nəticəsi olmayıb. Keçmiş Fövqəladə Hallar Nazirliyi əməkdaşları Prezident İlham Əliyevə müraciət edərək təqaüdlərinin bərpa olunmasında onlara köməklik göstərilməsini xahiş edirlər. Naxçıvandakı 3 saylı Babək, Kəngərli, Naxçıvan dairə seçki komissiyalarının ləğv olunacağı bildirilir. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu haqda həmin dairədə çalışan komissiya üzvləri məlumat verib. Onlar bununla bağlı xəbərdarlığı Mərkəzi Seçki Komissiyasından aldıqlarını bildiriblər. Məlumata görə adı çəkilən dairə 3 yerə bölünərək 2 saylı Şərur, 5 saylı Şahbuz Babək, 6 saylı Culfa Ordubad dövlət seçki komissiyalarının tərkibinə veriləcək. 3 saylı Dövlət Seçki Komissiyası Mərkəzi Seçki Komissiyasının müəyyən etdiyi 125 dairədən biridir. Həmin dairəni hazırda deputat Səttar Möhbalıyev təmsil edir. Bu dairənin ləğv edilməsi digər yeni bir dairənin yaranmasını labüd edir. Əks halda növbəti parlament seçkilərində 124 yer uğrunda mübarizə aparılacaq. Bu plan iş yerlərini itirəcək Dövlət Seçki Komissiyası üzvləri və digər işçilər arasında da ciddi narazılığa səbəb olub. Komissiya üzvü Məmmədov deyir ki, onlar artıq özlərinə yeni iş axtarırlar. Bizə deyiblər ki, Dövlət Seçki Komissiyası ləğv olunur, özünüzə iş tapın. Bu məlumat bizi çox məyus etdi, çünki komissiyada işləyən onlarla adam işini itirəcək. İndi iş tapmaq da çətin məsələdir. Əslində, bizim komissiyada seçici sayı qanunvericiliyə uyğundur. Naxçıvanda seçici sayı az olan Dövlət Seçki Komissiyaları da var. Onlar ləğv etmək daha münasib idi. Görünən odur ki, həmin komissiya sədrlərinin himayədarları daha güclüdür, deyə vətəndaş vurğulayıb. Mərkəzi Seçki Komissiyasının adını çəkilməsini istəməyən üzvlərindən biri də deyilənləri təsdiq edib. Qeyd edək ki, hazırda Naxçıvan Muxtar Respublikasının ərazisində cəmi 7 Dövlət Seçki Komissiyası fəaliyyət göstərir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz olacağı gözlənilir. Səhər bəzi yerlərdə zəif duman olacaq, mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 24-28, gündüz 35-39, bəzi yerlərdə 41-42 dərəcəyə dək isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli az yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi gözlənilir. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-28, gündüz 35-40 dərəcə, bəzi yerlərdə 42-44 dərəcə isti, dağlarda gecə 15-20, gündüz 28-33 dərəcə isti olacaq.
Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.